Yəni ki, professional səviyyəsi aşağı enibsə, öz üzərində işləmirsə, kafedra müdürünün təqdimatı və bunların əsasında profsayüzü cəlb eləmək şərti ilə biz ona baxa bilərik. Deməli, biz nə edirik? Biz şuranın qərarı ilə onu xaric eləyə bilmərik. Baloni sistemi ilə yoxdur. Deməli, nə edəməlisiniz? Yeni tədris ilində, sentyabrın əvvəllərində siz onunla kontakt qurmalısınız. Bəzi konsertmeisterdə dəhşətə gəldim. No, mən bütün imtihanlarda otura bilmərəm ax. O kafedra müdürləri otururlar. Biraz burada sərt olmaq lazımdır. Xahiş edirəm. Yeryüzü adamla doludur. Hərəsinin öz taliyi, öz hekayəsi. Sözlə deyiləni, səslə eşidiləni, musiqi ilə yoğrulanı var. Sayı onlarla, yüzlərlədir. Bu, 100 il öncə də belə idi, 100 il sonra da belə olacaq. O yüzlərdən neçəsi də bu şəhərin qismətinə yazıldı. Yazıldı ki, dünyanın paxıllıq etdiyi qara qızıllı Bakı biraz da parlasın. Dünya biraz da musiqi ilə feyziyab olsun. Adamlar biraz daha həlim, daha sevgili, daha adamca hisslərlə yaşasın. Və beləcə, 100 il bundan öncə əbədi bir məbədin təməli qoyuldu. Profesorlarımız orada iştirak edirdilər, bizi dinləyirdilər, orada bizə başqa bir həyəcan yaradırdı. Bəli, çox səhnələrdə olmuşam mən, həm xaricdə, həm burada, lakin dövlət imtihanı bir başqa bir həyəcanlı olur. Biz oxuduğumuz zaman çox gözəl, məzəli, mizahlı, yumorlu həm tələbələr olub, həm də müəllimlər, çox rəngli müəllimlər olub. Orta məktəbimiz bu binada idi. Sonradan o Bülbül adına məktəb oldu. Və biz burada demək olar ki, təhsil alanda ikinci mərtəbəyə çıxanda biz artıq dünya şöhrətli musiqiçiləri görürdük. Müzik
Zeybe'nin ocağı. Tarıklı zal. Bu zal kimi görmüyor? Bu zalda Şostakoviç, Üzeyir Bey, Qara Qarayev, Şirət Əmirov, Cövdət Hacı, Sultan Hacı Bey, Əmi Məxrəsəd Bədəlbəyli, böyük bəstəkarlar Vasif Adı Gözalov, Süleyman Ələskərov, Azər Zayıf mənim müəllimim olmuşdu ansambl sinifində. Üzeyir Bey tarixdə bizim Azərbaycan tariximizə qızıl hərflərlə daxil oldu. Niyə? Çünki o şərqdə ilk konservatoriya yaratdı. Bizim musiqimiz həqiqətən dünyaya əks-səda kimi təsir edə bilən bir musiqidir. Dərin, onun sərhədi yoxdur. Gözəlliyinin sərhədi yoxdur bizim musiqimizin. Əfsanə, rəvayət, yoxsa Tanrının bu gözəlim məmləkətə səxavət payı, möhtəşəm gerçəyi dahi Üzeyir bəy və onun da özü boyda gözəlliyin təməlini qoyduğu Azərbaycan Dövlət Konservatoriyası, bugünkü adıyla desək Bakı Musiqi Akademiyası. Kənardan ötkən və sükutlu, amma içində qoca vulkanların püskürdüyü 100 ilin akademiyası. Üzeyir bəyin arzusu o idi ki, Azərbaycanda Avropa səviyyəsində böyük bir konservatoriya təşkil olunsun. Və buna nail oldu. 21-ci ildə Nərimanovun qolu ilə Bakı Musiqi Akademiyası yaratdı. Hardasa 6 yaşında burada hazırlıq sinifinə gələndən sonra birinci sinifə qəbul olunmaq üçün, bax bu səhnədə 7 yaşım tamam olanda bantiklərlə, gözəl bir qiyafədə mən ifa etmişəm. Qəbul olunmuşam Bülbül adına məktəbə. Və bu səhnədə 11-ci sinifi də böyük bir proqramla bitirmişəm. Yəni, bu divarlar, bu səhnə, bu ocaq, Üzeyir bəyin qurduğu bu ocaq, elə bilirəm ki, bəlkə də evimdən də daha doğma bir ocaqdır. Niyə? Çünki öz peşəmlə məşğul olmuşam mən burada. Great honor for me to say salam. Salam means peace for you. Thank you.
Karagarayev'in unutulmaz müəllimimize biraz hatırat danışmak istedim. Mən konservatoriya tələbə vaxtı kapıdan içeri girəndə mən bilirdim. Karagarayev bu burada binadadır, yok. Yoksa yok. İzleyin, siz hətta onun gəlişini belə izleyiniz. Bilirsiniz mi, bizim tələbələrimizin arasında belə bir zərəfat da var idi. Soruşurduk bir-birimizden, Mikhailo şəhərdədir. Bu dəhlizlərdə, bu koridorlarda kimlər gəlib keçdik gözümüzün önündən? Rektorlarımız, professorlarımız, kafedra müdürlərimiz, bizim için müqəddəs olan insanlar, bizim müəllimlərimiz. Şəkillərə baxdıq, çoxları bəli, tam yadımıza düşdü. Bəli, tarixi şəkil. Çox xoşbəxtdir. Necə dövrdə yaşamışıq. Biz müəllimlərimizdən çəkinmirdik, yaxınlaşıb hər dərdimizi söyləyə bilirdik. Prorektorun otağını açıb girib sözümüzü deyə bilirdik. Rektorla görüşəndə nə keçirsə içimizdən, iç dünyamızdan onunla paylaşırdıq. Qarayevin sinifinə isə daxil olanda. Biz hamımız xarici ölkələrdə təhsil almışıq. Bəli. Bakı Musiqi Akademiyasından sonra. Murad müəllim bilirəm ki, Parisdə oxuyub. Fuad bəy Almaniyada oxuyub. Məsəl üçün, mən Sankt-Peterburqda və Viyana'da oxumuşam. Ancaq bizim təməlimiz burada qoyulub. Amma biz hər zaman qürurla deyirik ki, o dahi Üzeyir bəyin adını daşıyan Bakı Musiqi Akademiyasının məzunlarıyıq. Biz çox böyük məsuliyyət hissi daşıyırıq ki, harada çıxış eləsək də, harada musiqimizi, öz də bizim gözəl musiqimizi hər zaman, hər yerdə məhz bu musiqi ocağının bizə verdiyi bilikləri bütün dünyaya çatdırmağa böyük məsuliyyət daşıyır. Möhtərəm Prezidentimizin sərəncamı ilə konservatoriya tamamilə darpa olunub. Ona görə düşünürəm ki, bizim də payımıza düşən, bizim musiqimizi harada konsert verdiyimizdən asılı olmayaraq, bizdən sonra gələn gözəl kadrlara, gözəl bir konservatoriyanın anənələri çatdırar. Gösteriş kimidir? O gösterir, biz ifa edirik.
Смотри, да там, пожалуйста, вот такие же папки. Откройте. Тишина! Откройте Амирова. Концерт фортепианный. Эльмира Назирова, Крет Амиров. Раз, два, три, четыре. Раз, два, три, и... Пам! Спасибо. Пам! Пам! Посадите внутрь! Пам! Давайте еще раз. Соберитесь. İmtihan necə keçdi? Yaxşıydı, yaxşıydı, şükür, yaxşıydı. Mən razıydım şəxsən. Son imtihanın. Son imtihan, dövlət imtihanı idi bəli. Xarici tələbə olaraq hər zaman burdan razıyam və müəllimim də ki, burada müəllim çox razıyam. Çox şeylər dəyişiklik oldu ki, niyə ki, mənim bura üçüncü ali təhsil ocağım idi, gələdim bura. Yaşımdan da, 40 yaşında gəlmən bakalavar filiyasında idi. Yəni, açıqçası burada öyrəndiklərimi dünyanın heç yerində, mən həm İranda oxumuşam, həm Maleziyada oxumuşam və üçüncü buraydı. Burada öyrəndiklərimi heç bir yerdə öyrənməmişdim və hətta izini belə görməmişdim və çox, yəni savadımız da savad qatdı. Çox yaxşı oldu hər şey. Hələ də davam edir üçün magistraturdur, inşallah burada davam edir. Çox yaxşı təsirat bağışladı, yəni oxuduğum illər. Çox şey qazandırdı mənə tələbəli illəri. Çoxlu dostlar qazandırdı. Sonra yeni-yeni musiqilərlə tanış oldum. Yeni-yeni insanlar tanıdım, çox gözəl insanlar tanıdım, müəllimələrlə tanış oldum. Yəni, çox yaxşı. Müşahidə edəcəyik və onlar öz imtihanlarını verəcəklər. Məktəbdə Zülə Lvovna Atakişeyvan sinifini bitirmişəm. Rauf Sırafyolçun həyat yoldaşının. Züleyxa xanım. Züleyxa xanımın, bəli. Biz ona Zülə Lvovna deyirdik, Atakişeyva. Və Tofiq Aslanovun sinifini bitirmişəm kamera ansamblında. İveta Muxtarovna Aliyevanın. Gözəl, gözəl. Ruhları şad olsun. Bizim maraqlarımız çox geniş idi. Biz gedirdik Sabir Aliyeviçin sinifinə, violonçel sinifinə. Otururduq, icazə alırdıq, otururduq, qulaq asırdıq onun dərslərinə, Anşileviçin dərslərinə gedirdik. Bu dəqiqə simli alətlər kafedrasının buraxılışından çıxdım. Bu il nisbətən bizdə yaxşı uşaqlar bitirir. Bizim gələcəyimizdir. Ona görə mən bunlara burada, koridorda hamısına uğurlar arzu etdim.
Anası bütün ki hayatta yaxşı iş tapsınlar, özlərinin yerini tapsınlar, uğurlar kazansınlar. Müəllim ve tələbə bu güzgü kimi bir şeydir. Əgər sən tələbənə qarşı açıq ürəklə, doğrudan onu öyrətmək istəyirsən, doğrudan ona nə isə aşılamaq istəyirsən, tələbə onu duyur. Hətta ən, deyək ki, bacarıqsız tələbə belə, görəndə ki, sən ona qarşı doğrudan da təlimdə ürəklə yanaşırsan, əlavə dərs də istəyirsən. Üzeyir bəyin əsas ideya o idi ki, təhsildən başqa yeni əsərlər meydana gəlsin. Və onun şagirdləri, onun tələbələri, birinci növbədə əlbəttə Qara Qarayev, Fikrət Əmirov, Cövdət Hacıyev, 20-ci əsrdə yeni bir formada simfoniya muqam, poema muqam, muqamla əlaqədar gözəl-gözəl əsərlər, simfonik muğlar xüsusi mən qeyd eləmək istərdim. Maestri Niyazinin Rastı, Fikrət Əmirovun Kürdovşarı və Şuri, Bayatı Şirazı. Bu əsərlər bugünə qədər bütün dünyada ifa olunur. Bu binanın divarları, qapıları, bu binanın havası bizim üçün doğmadır. Bu bizim evimizdir, ikinci evimizdir. Və biz burada ömrümüzü burada keçirmişik və uşaqlıqdan biz artıq Bülbül adına orta ixtisas musiq məktəbinə qədəm qoyanda bu hətta ondan əvvəl hazırlıqdır. Hazırlıqdır. 5 yaşında. Düzdür. Biz bu binanın zirzəmi mərtəbəsində, Xurşud xanım sizin də yadınızdadır, Ülviyyə xanım Yalçı müəllim zirzəmi mərtəbəsində Bülbül adına məktəb yerləşirdi. Biz artıq həsrətlə ikinci, üçüncü mərtəbəyə baxırdıq ki, orada necə insanlar dərs deyir və necə insanlar təhsil alır və hətta bizə ora icazı vermirdilər qalxmağa yadımızdan. Amma qalxırdıq. Qalxırdıq, hə. Qalxırdıq və Müslüm Maqamı evin gözəl çöhrəsini seyr eləmək üçün. Düzdür, düzdür. Konservatoriyanın qapısından çıxanda Şaroyev
Professor Şaroyev bizim qabağımıza gəlirdi. Əlbəttə ki, bizi də elə alışdırmışdılar ki, biz hamıyla salamlaşaq. Və biz bütün sinif olaraq ona salam verdik. Təsəvvür eləyin, bir-bir hamımızın əlini sıxdı. Hamımızın əlini sıxdı və bizə xoş gün arzuladı. Sonra oradan keçəndə, məsəl üçün biz sola dönəndə, bir də gördük ki, önümüzə bülbül gəlir. Onun o gözəl o şlapası ilə, o boz rəngində kostümü ilə, o uşaq hafizəsi o qədər iti olur ki, bugünə qədər də gözümün qabağındadır ki, sonra elə bir gülümsəmə, elə bir gülüşlə, elə bir ifadə ilə bizi o da salamladı, biz də onu salamladıq. Baxın, bax, belə bir aurada biz tərbiyə olunmuşuq. Ümumiyyətlə, bu binanı bina edəndə və burada konservatoriyanın ab-havasını yaradan da Üzeyir bəyə bu günləri qəni-qəni rəhmət oxumaq lazımdır. Çünki o olmasaydı, inandırıram sizi ki, bugün yaygın biz də olmazdıq. Niyə? Çünki biz varıq, amma bir lokomotiv lazımdır həməşə. O lokomotiv gələndən sonra böyük bir dəstəni öz dalıcan apara bilir. Azərbaycanın Üzeyir bəyi, başqa ölkələrin elə bir Üzeyir bəyi yoxdur. O, tutaq ki, bəli, Paliashvili var, Şostakoviç var, amma belə hər tərəfli, hər sahədə öz sözünü demiş, publisistikadan tutmuş, incəsənətin bütün sahəsində belə bir Üzeyir bəyi yoxdur. Bizim deməli sabahları qalıb bir imtihan, bir də ayın 29-u, elə Aysel xan. Biz tam məsuliyyətlə sizlə deyə bilərik ki, bu ili tamamlamışıq. Üzeyir bəy çoxlu işlər aparıb ki, məhz Azərbaycanda xor yaransın. İlk növbədə biz deməli ki, Leyli Məcnun operasını səhnəyə qoyanda xor tərkibini tapa bilmirdi. Azərbaycanlılar olsun. Onları dəvət eləmişdi, opera teatrdan çoxsu azərbaycanlı deyildilər, dili yaxşı bilmirdilər, melodiyanı, ritmi hiss etmirdilər. Və Üzeyir bəy hələ o vaxtdan 1908-ci ildə qərar alır ki, mütləq Azərbaycanda professional xor yaranmalıdır və milli kadrlar bu xorda oxumalıdırlar. Сразу гел, яр. Немножко звук плотнее, хорошо? Три, четыре. Три, четыре. Ой, на яргел, ой, на очень скучненько, да, такие еще уставшие. Соберитесь. На. Ой, на гурбан, ой, на я. Ой, на гурбан, ой, на я. Спасибо. Альты чуть-чуть плотнее. Дам-пам-пам-пам, да. Ой, на гурбан, ой, на яр. Не бросаем. Яр, той, на... Полноценную восьмую тут с точкой мне шестая. Четверть. Бою на. На меня смотрите в этот момент. Хорошо? Я темп двигаю. Три, четыре. Бою на гурбаноиная. Тою на гурбаноиная. Бою на гурбаноиная. Тою на гурбаноиная. Ой, на собою найдут. Yeah, no, no.
tələbələr üçün biraz qeyri-adi şəraitdə keçirdi. Ona görə yəni hamı həyəcanlıdır. Hamı həyəcanlıdır. Amma səhnə bu həyəcanı olsa da bizə bildirməməlisiniz. Bildirməməlisiniz. Biz sizdən daha çox həyəcanlıyıq, inanın tələbələr. Daha çox müəllimlər həyəcan keçirir tələbələrə görə. Nə üçün qeyri-adidir? Çünki hələ ki pandemiya devridir. Bu səhnədə onlar öz imtahanlarını çox az nümayiş ediblər. Ona görə bunları hamısını nəzərə alacaq təbii ki. Mən təsəvvür edin, 5 yaşımdan bu səhnəyə çıxdım. Onda hansısa bir imtahan idi, balaca uşaqlar çalırdılar. 5 yaşında. 68 il keçib. Bu, əlbəttə, böyük bir yoldur. Amma mən özümü cavan hiss edirəm. Mən hələ planlarımız çoxdur. Hələ mən çox istərdim ki, bizdə yeni bir tamaşalar qoyulsun opera studiyada. Mən istərdim ki, yeni xuramanlar, fidanlar ortaya çıxsınlar. Mən istərdim ki, yeni bir Qara Qarayev dünyaya gəlsin. Başa düşürəm ki, bu çox çətindir. Amma bu ümidlə yaşayırıq. Bugünkü hisslərimiz o da ikilidir, çünki bir tərəfdən olduqca xoşbəxt hiss edirik gözümüzü, sevinirik. Azərbaycan xalqının bugünkü əhval ruhu, Azərbaycan xalqının bugünkü sevinci, doğma Qarabağımızın geri alınması, torpaqlarımızın qayıtması və Üzeyir bəyin ruhu bugün sözsüz ki, şahdır. Təkcə Üzeyir bəyin deyil, Üzeyir bəyin, Bülbülün, Maestro Niyazinin, Rəşid Beybutovun, Sultan Hacıbəyevin, Zülfünün, Vasifin, hamının ruhu şaddır bugün. İnsan itirmək istəmədiyini ən gizli künclərdə gizlədər. Bəzən bu gizlinlər çox dərin dolar və bəzən də unudular. Amma unudulan keçmiş ən gözəl gələcək də ola bilir. İfa elədiyim bu alət çoğur aləti adlanır. Çoğur aləti, yəni qədim dövrlərdə saray aləti kimi istifadə olunur. Çoğur sözünün mənası, yəni türk dilindən çağrı sözündən yəni əlaqələndirir. Bir növ döyüşə, hansı bir işə əmək sərf etməmişdən qala cəng kimi onun səslənməsi ilə yəni insanları işə dəvət edirlər, döyüşə dəvət Bu alətin çox növləri var. Bizdə olan növü Şirvan tənbur adlanır. Yəni tənbur aləti çoxdur, bizdə olan Şirvan tənburudur. 19-cu əsrin birinci yarısında kimi istifadə olunub, sonra yəni bir qədər az istifadə olunub və 90-cı illərdən artıq rəhmətli Məcnun Kərimin, Məcnun müəllimin sayəsində bu bizə qaytarılıb. Əlimdə olan kitablar, deməli, biri Səadət xanım Abdullayeva və biri Məcnun müəllim Kirimovun kitablarıdır.
Və bu iki alim Azərbaycanda orqanologiya, yəni alətşünaslıq elminin təməlini qoyan insanlardır. Azərbaycan musiqi alətləri kitabını, bu daha doğrusu atlasdır. Deməli, bunu Dövlət Təhlükəsizlik Xidməti, hətta maliyyə dəstəyi göstərdi ki, bu nə dərəcədə vacib bir kitab idi. Baxın, Şirvan tamburunun görürsüz rəsmisi var. Və burada, misal üçün, bu rud aləti, görürsüz necə gözəl konstruksiyası var və bir çox alətlərin, hansı ki biz burada bərpa olunub, hamısının burada, deməli, təsviri var. Və mən ikinci səhvə mən bərpa eləmişəm bu alətləri və hal-hazırda yeni gənə qədim musiqi alətlərini düzəldirəm. Çanağım aboyda da görürsünüz. Görürsünüz, aboyda da çanağım. Bu rud alətidir. Bu uda yaxın səsi var, səslənməsi uda yaxındır buna, dəm səslənir. Bu rubabdakı tar kimi səslənir. Yüz il nədir ki? Yüz il heç bir şeydir belə bir konservatoriya üçün. 200 il yaşasın, 300 il yaşasın, böyük Azərbaycan xalqının, mən bunu altın çizirəm, böyük Azərbaycan xalqının, böyük musiqi mədəniyyətini bütün dünyaya yaysın. Və mən buna inanıram kəsinliklə. Bundan sonraki yüzillikdə bizim akademiya, biz alışdığımız konservatoriya sözü ilə desək, Üzeyir Hacıbəyevdən gələn ənənələri unutmasın. Mən də istərdim ki, necə ki bizə münasibət olub vaxtı ilə müəllimlərimiz tərəfindən, biz bacaraq və bizdən sonraki nəsildə həmən o, doğrudan o ənənə sözü bu günləri dəfələrlə təkrar olunur, həmən o qıptə olunacaq ənənəni davam elətdirə bilək. Ümumiyyətlə, xatirə nə gözəl bir şeydir, yaddaş, nə gözəl bir şeydir. İnsanı yaşadan elə yaddaşdır, xatirələrdir. Bizi həmi gənc göstərir, həmi bir qədər bildirir ki, artıq o illər gedib, yeni nəsil gəlib. Bu səhnəyə baxıram, bütün konsertləri yada salırım. Rauf Atakişiyevlə, Xuraman və Fidan xanımla bir yerdə Neçə-neçə konsertləri verirdik, indi də veririk. Hayf ki, o qədər də tez-tez yox. Bütün bizim ifaçılarımız, Zöhrə Badgözəlzadə, Sərvər Hənif, Rasim Abdullayev, Böyük Bəstəkarlıq Məktəbi, Qara Qarayev, Cövdət Hacıyev, Sultan Hacıbəyev, bütün dünyada onların əsərləri bugünə qədər səslənir. O bizim canlı əfsanəmizdir. Yüz ilin bir neçə on illiyinin bir parçasıdır. Həyəcanı, qüruru təbiidir. Çünki daha bir yüz il sonra onun da adını beləcə qürur və fəxarətlə çəkəcəklər. Çünki məbəd kimi adamlardan aldığını o da başqalarına səxavətlə paylayır. Thank you.
Nə qədər kədərli olsa da dərk edirik ki, hamımız gedəcəyik. Biz başa düşürük ki, bu səhnə bizi yola salacaq. Buna təbii qarşılamaq lazımdır. Mənim nə qədər sənət dostlarım, burada mən, hamımız biz yola salırdıq. Belə yaşamaq lazımdır Üzeyir bəy kimi. Üzeyir bəy çoxdan rəhmətə getdi, çoxdan dünyanı dəyişib. Amma hər gün, hər bir saat biz onu yada salırıq. Thank you.